This shit, that ice cold. Michelle, fight for that white gold. This one for them hood girls, them good girls, straight masterpieces. Stylin', violin, living it up in the city. Got Chucks on with Saint Laurent. Gotta kiss myself, I'm so pretty. I'm too hot. Call the police and the fireman. I'm too hot. Make a dragon wanna retire, man. I'm too hot. Say my name, you know who I am. I'm too hot. And my band bought that money. Break it down. Girls hit you, hallelujah. Girls hit you, hallelujah. Girls hit you, hallelujah. Cause Uptown Funk don't give it to you. Cause Uptown Funk don't give it to you. Cause Uptown Funk don't give it to you. Saturday night and we in the spot. Don't believe me, just watch. Gənclər cəmiyyətimizin əsas tərkib hissəsini təşkil etməklə yanaşı, bu gün dünyanın hər yerində öz inkişaf səviyyəsi ilə fərqlənir və innovativliyi ilə seçilirlər. Gənclərimizin istəkləri, arzuları tükənməzdir. Gəlin, baxaq görək, bugün daha çox gənclər nə istəyir? Sakitlik. Sürətli Wi-Fi. Kariyeraya şərait. Özünü inkişaf. Pul. Kompleksiz həyat. Mütaliə. Alış-veriş. Teatr. İdman. Gəzmək. Kariyera. Selfie. Hə? İnnovativ. Nətativ. O nədir? Əyləncə. We'll be right back.
Yaxşı gənclik, yaxşı gələcək deməkdir. Gəncliyimizi qoruyaq, gələcəyə zəmanət qazanaq.